Bismillahir Rahmanir Rahim. Qurani ailə. Mövzumuz qadınların vəzifələri haqqında idi. Qadınların üçüncü vəzifəsi mənzilin idarə olunması, evin işlərinin nizama salınmasıdır. Layiqli xanımlar evin idarə olunması üçün lazım olan bütün məsələləri öz üzərinə götürürlər. Təbii dir ki, Məsuliyyət götürmüş şəxs, üzərində məsuliyyət olan bir şəxs öz vəzifəsini gözəl şəkildə, tam şəkildə yerinə yetirə bilmək üçün, icra etmək üçün əhatə dairəsində, məsuliyyətin əhatə dairəsində kifayət qədər ixtiyara sahib olmalıdır. İxtiyarı məhdud olmamalıdır, ixtiyarı əlindən alınmamalıdır. Biz keçən məclislərimizdə qeyd etmişdik ki, kişi ailənin müdiridi. Kişi ailənin müdürü olduğu bir zamanda, həmin bir məqamda qadın yalnız məsləhətçi rolunu oynayır. Qadının öz evinin müdiridi və qadın, xanım evinin müdürü olduğu müddətdə kişi yalnız məsləhətçi rolunu oynayır. Yəni kişi qadının evdəki işlərinə Evdə görülən işlərə mənzilin nizama salınmağı üçün lazım olan işlərinə qarışmamalıdır, müdaxilə etməməlidir. Belə bir məqamda kişi yalnız məsləhətçi rolunu oynayır və ixtiyar tamamilə qadının üzərindədir. Əgər kişi bu məsələdə, yəni qadının ev işlərində onun işlərinə müdaxilə edərsə, psixoloji və ruhi cəhətdən öz həyat yoldaşının xanımının asayişini təmin edə bilməyəcək. Əgər evdə xanımın məhdudiyyəti məhdud olursa, ixtiyarı əlindən alınırsa, azad seçim etməyə, evin işində istədiyini etməyə ona icazə verilmirsə, qadın daim üzərində nəzarət hiss edirsə, təbii ki, bir müddətdən sonra bu bir çox psixoloji xəstəliklərə gətirib çıxarda bilər. Və əgər bir ailədə psixoloji, ruhi cəhətdən problemli olan bir qadın, bir ana varsa, bütün ailəyə mənfi təsir göstərəcək. Ümumiyyətlə, əgər bir ailədə olan qadın, ana niçbindirsə, həyata müsbət baxırsa, həyata gözəl baxırsa, yaşamğa gözəl baxırsa, həmin ailənin üzvlərinə də bu müsbət təsir eləyəcək. Amma əgər bir ailədə bir qadın, bir ana həyata bədbin baxırsa, mənfi enerji ötürürsə, ailə üzvlərinə də mənfi təsir göstərəcək. Bu ümumi bir qaydadır. Bu ümumi bir qanundur. Bütün ailələrə şamildir. Qadının bir ailədə müsbət enerjili olması və yaxud hər hansı bir ailədə Qadının, ananın mənfi enerjili olması həmin ailənin başçısından asılıdır. Deməli, ailə başçısı, kişi, qadına, öz həyat yoldaşına, övladlarının anasına müsbət enerjiyi də ötürə bilər, mənfi enerjiyi də ötürə bilər. Qadının evdəki işlərinə müdaxilə olunmamalıdır. Bunun mənası evdə olunan işlərə biqana qalmaq anlamında deyil. Kişi evdə olan dəyişikliyi duymalıdır, hiss etməlidir. Biqana yanaşmamalıdır və o işə görə təşəkkür eləməlidir. O işi görən şəxsi həvəsləndirməlidir. Bütün bu məsələlərin, bütün bu proseslərin, bütün bu diqqətlərin qadının ruhiyyəsində müsbət təsiri var. Birincisi, qadın ruhi və psixoloji cəhətdən sağlam olacaq. Çünki insanlar gördükləri işə müqabilində təşəkkür olunmaq istəyirlər. Onlara dəyər verilməyini istəyirlər, qədir-qiymətlərinin bilinməyini görmək istəyirlər. Bu bir cəhətdən müsbət bir məsələdir və qadına müsbət təsir eləyəcək, həmin ailənin ana anasına müsbət təsir eləyəcək. 2, əvvəldə də qeyd etdik. Əgər ailədə ana və qadın müsbət enerjilidirsə başqa üzvlərə də müsbət enerji ötürəcək. İkinci bunun müsbət cəhəti bundan ibarətdir. Üçüncüsü ailədə ata və ananın düzgün münasibət qurmaqlarında övladlara müsbət enerji ötürüləcək. Övladlar ataya baxıb anaları ilə ataları rəftar etdikləri kimi rəftar edəcəklər. Əgər ata ailənin başçısı evdə ananın zəhməti müqabilində ona təşəkkür edirsə, onun qədir-qiymətini bilirsə, onu təşviq edirsə, onu həvəsləndirirsə, övladlar da ana ilə o cür rəftar eləyəcəklər. Əgər ata evdə ana ilə düzgün münasibət qura bilmirsə, onun zəhmətinə təşəkkür etmirsə, Onun qədir-qiymətini bilmirsə, anaya dəyər verilmirsə, övladlar da bu cür nə rəftar eləyəcəklər. 4-cüsü, belə bir münasibət, yəni müsbət münasibət həmin ailənin övladlarının gələcəyinə təsir eləyəcək. Yəni həmin övladlar gələcəkdə ailə qurduqda çalışacaqlar ki, onların da ailəsi bu cür nə olsun. Əgər oğlan uşağdırsa, öz atası kimi rəftar eləyəcək, öz həyat yoldaşı ilə və əgər qız uşağıdsa, anası kimi rəftar eləyəcək öz həyat yoldaşı ilə. Yəni ailədə ata və ananın, kişi və qadının lazimi formada, bəyanilən formada, sağlam formada münasibətlərinin həm özlərinə, və həm də öz övladlarına müsbət təsiri var. Məntiqi nöqteyi-nəzərdən Evin ixtiyarı qadının əlində olmalıdır. Yəni əgər biz dini mətnlərə diqqət etməsək, başqa məsələlərə diqqət etməsək belə, mantiqi nöqteyi-nəzərdən də bu belə olmalıdır. Çünki gün ərzində bütün günü evin bütün işlərini qadın görür. Evdə olan zəhmət qadının öhdəsindədir. Ona görə də evin işlərinin ixtiyarı onun əlində olmalıdır. Evdə bu gün bu əşyanın filan yerdə olmasının ixtiyarı, seçimi qadının əlində olmalıdır. Evdə bu gün bu yemək bişməlidir xüsusi ilə, bu qida hazırlanmalıdır xüsusi ilə qadının ixtiyarında olmalıdır. Məntiqi nöqteynəzərdən də bu məqbuldur. Əlbəttə insan xəta edə bilər, yanlış edə bilər, səhv edə bilər və bu məqamda kişilər məsləhətçi rolunu oynayırlar. Kişilər əgər qadınlar evdə hər hansı bir məsələdə xətaya yol verərlərsə, məsləhətçi rolunu oynaya bilərlər. Məsləhətçi öz rolundan sui-istifadə etməməlidir. Yəni düz sözü demək yaxşıdır, amma düz sözü necə gəldi deməzlər. Məsləhətçi rolunda olan kişilər və yaxud qadınlar öz sözlərini, yəni həqiqəti qarşı tərəfə çatdırmaq üçün müəyyən məsələlərə diqqət etməlidirlər. Əgər istəyirlərsə, qarşı tərəfin müsbət qarşılansın və bu proses davam eləsin, mənfi nəticələr verməsin, bir neçə məsələyə diqqət olunmalıdır. Əvvəlcə qurduğum cümlələrin tərkibinə hansı sözlərdən istifadə eləyəcəyəm? Buna diqqət olunmalıdır. Hansı intonasiyadan mən istifadə edib bu xətanı, bu nọqsanı, bu səhfi çatdıracağam? Üçüncüsü, mən bu səhfi, bu xətanı nə vaxt deyəcəyəm? Mümkündür. Hal-hazırda bu sözü, bu cümləni mənim həqiqət olsun, amma hal-hazırda uyğun olmasın bu sözü demək. Odur ki, bu məsələlərə əgər biz ailə mühitində istər kişi, istərsə də qadın diqqət etsək, problemlərlə üzləşməyəcəyik. Sonuncu nöqtəni də qeyd edək ki, ailədə baş verən proseslər, xüsusilə mənfi proseslər, əgər kişi yanlış eliyibsə, əgər qadın ev işlərində xəta edibsə, Həmin məsələlər ailənin içində qalmalıdır. Kişilər və yaxud qadınlar bu şeylərdən sui-istifadə etməməlidirlər. Həmin məsələ evdən qurağa çıxmamalıdır. Həmin ailədə baş verən işlər, xətalar, yanlışlar həmin ailəyə məxsusdur, həmin ailənin sirridir. Əgər lazım gələrsə, kişilər ev işlərində qadına kəma etməlidilər. Bu həm məntiqi cəhətdən məqbuldur, həm də bizim dini rəvayətlərdə bu məsələnin, bu işin çoxlu əcri olduğu göstərilmişdir.